Bakıda istedadlı və yaradıcı gənclərin 3-cü Respublika toplantısı keçirilib. İstedadlı və yaradıcı gənclərin fəaliyyəti bu sahədə keçirilən tədbirlərlə bağlı video şərh nümayiş etdirilib. Toplantıda çıxış edən Mədəniyyət Naziri Əbülfəz Qarayev Azərbaycan gəncliyinin inkişafı üçün ölkəmizdə geniş yaradıcılıq mühitinin olduğunu vurğulayıb. Nazir Ulu Öndər Heydər Əliyevin müstəqil Azərbaycana rəhbərlik etdiyi illərdə ölkəmizdə dövlət gənclər siyasətinin formalaşdığını, gənclərlə bağlı bir çox yeniliklərə imza atıldığını, yeni nazirliyin təsis olunduğunu, mühüm istiqamətlərin müəyyən edildiyini, dövlət proqramlarının həyata keçirildiyini bildirdi. Gənclər və İdman Nazirinin müavini İntiqam Babayev bildirdi ki, toplantı Prezident İlham Əliyevin sərəncamı ilə təsdiq olunan Azərbaycan gəncliyi 2017-2021-ci illərdə dövlət proqramının müvafiq bəndinin icrasını təmin etmək məqsədi ilə keçirilir. Təhsil Nazirinin müavini Firudin Qurbanov Azərbaycanda gənclərin inkişafına dəstək verilməsinin dövlət gənclər siyasətinin əsas istiqamətlərindən biri olduğunu qeyd edərək, bunun üçün hər cür şəraitin yaradıldığını dedi. Prezident yanında Elmin İnkişafı Fondunun icraçı direktoru Elçin Babayev dinamik inkişaf edən Azərbaycanda gənclərimizin yüksək təhsil almaları üçün hər tərəfli şəraitin yaradıldığını vurğuladı. Milli Elmlər Akademiyasının akademik katibi, Akademiyanın İnformasiya Texnologiyaları İnstitutunun direktoru Rasim Əliquliyev Azərbaycan gəncliyi 2017-2021-ci illərdə dövlət proqramından irəli gələn vəzifələrin uğurla yerinə yetirilməsi üçün akademiyanın qarşısında duran vəzifələrdən danışdı. Qeyd olundu ki, bu istiqamətdə əsas məqsəd gəncliyin intellektual potensialının üzə çıxarılması, onların təhsil və məşğulluq məsələlərinə diqqətin artırılmasıdır. Xəyalə Məmmədova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.